Salam değerli şagirdlər və abituriyentlər. Bildiyimiz kimi bugün 13 aprel tarixində Dövlət İmtahan Mərkəzi 9-cu siniflər üçün buraxılış imtahanı keçirmişdi və biz kanalımızda artıq dil qaydalarını və bədii mətni izahını vermişik. İzahlarımız ətraflı şəkildədir, yəni sadəcə cavablara baxmırıq, fokuslanmırıq. Bütün ətraflı şəkildə izaha toxunuruq deyə 20 və 27 aprel tarixlərində imtahanda iştirak edəcək şagirdlər mütləq şəkildə o izahlara baxmağı tövsiyə olunur. Çünki oradan da dediyim kimi çox şey öyrənəcəksiniz. Ətraflı şəkildə izaha toxunmuşuq deyə. İndi isə publistik mətnimizin izahına baxacağıq. İzaha keçməmişdən öncə dəstək olmaq üçün abunə olmağı və videolarımızı paylaşmağı unutmayın. Gəlin başlayaq publistik mətnimizdən. Azərbaycanın ən qədim və gözəl şəhərlərindən biri olan Şuşa, tarixi, mədəni, dini abidələri, memarlıq nümunələri ilə zəngindir. Yuxarı Gövhər Ağa Məscidi və Şuşa Cümə Məscidi Şuşa şəhərinin mərkəzində yerləşən və şəhər ərazisində tikilmiş ən qədim məsciddir. Deməli, burada Şuşa şəhərinin tarixi, mədəni abidələrindən, memarlıq abidələrindən və dini abidələrindən söhbət gedir və deyir ki, Gövhər Ağa Məscidi və Şuşa Cümə Məscidi Şuşa şəhəri mərkəzində yerləşir və ən qədim məsciddir. Qarabağ xanlığının və Şuşa qalasının banisi Pənahəli xan Şuşa şəhər ərazisində məscidin olmadığını nəzərə alaraq Şuşa şəhərində təxminən 1750-ci ildə Qarabağ xan sarayı ilə paralel Qamışdan məscid inşa etmişdir. İbrahim Xəlil xan hakimiyyətə gəldikdən sonra 1768-69-cu illərdə Qamış məscidin davamsızlığını nəzərə alıb yerində daşdan yeni məscid tikdirmişdir. 19-cu əsrin birinci yarısında Gövhər Ağanın maddi dəstəyi ilə İbrahim Xəlil xanın yararsız hala düşmüş məscidinin yenidən qoşa minarəli 3-cü məscid inşa edilmişdir. 1883-cü ildə Gövhər Ağanın maddi vəsaiti əsasında 3-cü məscidin yerində Şuşanın 4-cü və sonuncu cümə məscidi inşa edilmişdir. Məscid 2 mərtəbəli və qoşa minarələrə malik binadır. Məscidin divarlarından birində Şuşa şəhərinin əsasının qoyulmasının tarixi qeyd edilmişdir. Məscidin müəllifi məşhur memar Kərbəlayı Səfixan Qarabağidir. Bu, müəllifin ən yaxşı əsərlər sırasına daxildir. Məscidin divar rəsmləri Şuşa şəhərində yaşayıb yaratmış şair, rəssam, Molla Mir Möhsün Nəvvab tərəfindən işlənib. Birinci Qarabağ müharibəsi zamanı Şuşanın işğalından sonra şəhərdəki əksər abidələrimizi erməni işğalçıları dağıtdı. Yuxarı Gövhər Ağa Məscidi də erməni vandalizmindən zərər çəkdi. Məscidin daxili dizaynı məhv edildi. Minarələri zədələndi. Fasadına ciddi ziyan vuruldu. 2020-ci il noyabrın 8-də 2-ci Qarabağ müharibəsinin gedişi zamanı Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən Şuşa işğaldan azad edildi. Oradakı tarixi memarlıq abidələrimiz də erməni əsarətindən qurtuldu. Şuşanın tarix, mədəniyyət, memarlığın incilərindən olan Yuxarı Gövhər Ağa Məscidi də erməni vandallarından xilas oldu. 2021-ci ildən məsciddə bərpa işlərinə başlanıldı. 2023-cü ilin may ayının 10-da məscidin açılışı baş tutdu. Bu açılışda Azərbaycan Respublikasının prezidenti İlham Əliyev də iştirak edirdi. Dövlət başçısı Məkkədən gətirilmiş Qur'an-ı Kərimi məscidə bağışladı. Belə. Demək, Gövhər Ağa Məscidindən və Şuşanın abidələrindən söhbət edirdi burada. Sonra müharibə, demək, kim tikdirdi birinci? Pənahəli xan, eləmi? Qamışdan tikdi. Sonra nə oldu? İbrahim Xəlil xan daşdan elədi. Sonra nə oldu? Gövhər Ağa yenidən onu yararsız hala düşmüş məscidi yenidən qoşa minarəli 3-cü məscid inşa etdi. Daha sonra 1883-cü ildə həmin bu Gövhər Ağa Şuşa məscidini inşa etmiş oldu. Daha sonra bildiyimiz Qarabağ müharibəsi, 1-ci Qarabağ müharibəsi, Şuşanın işğal olması və ermənilər tərəfindən vəhşicəsinə yerindirilən belə deyək siyasət abidələrimizin məhv olması, daha sonra 2020-də
Şuşanın işğaldan azad olması, yenidən bərpası və 2023-cü ildə Prezident İlham Əliyevin iştirakı ilə açılışdan söhbət gedir. Gəlin baxaq suallarımıza. Deyir ki, 47-də mətnə və cədvələ əsasən uyğun fikirlər müəyyən et. Mətnə və cədvələ əsasən uyğun fikir. Demək, doğru və yanlış fikirlər baxacağıq. 2021-ci ildə Gövhər Ağa məscidi yenidən tikildi. Gəlin baxaq görə 2021-də nə baş verir. Məsciddə bərpa işlərinə başlanıldı. Tikilmək bərpa edilmək deyil. Eləmi? Yuxarı Gövhər Ağa məscidinin divarları rəsmləri bəzədilmişdi. Gəlin burada baxaq deyək ki, divar rəsmləri Şuşa şəhərində yaşayıb yaratmış rəssam Mir Möhsün Nəvvab tərəfindən işlənib. Eləmi? Deməli, divarlar rəsmlə bəzədilmişdir. Sonra Kərbəlayı Səfixan Qarabaği Gövhər Ağanın maddi vəsaiti əsasında tikilən 3-cü Cümə məscidinin memarıdır. Gəlin baxaq görək bu harda gedir. Məscidin müəllifi məşhur memar Kərbəlayı Səfixan Qarabağidir. Amma hansı məscidin? Məscid 2 mərtəbəli və qoşa minarələrə malik binadır. Demək, 1883-cü ildə sonuncu 4-cü Cümə məscidinin inşa edilməsindən söhbət gedir də, eləmi burada? Sonra İbrahim Xəlil xan hakimiyyətə gəldikdən sonra Pənahəli xan tikdirdiyi məscidin yerində yeni məscid tikdirmişdir. Bəli, İbrahim Xəlil xan gəlir, eləmi? Deyir ki, Qamış məscidinin davamçısını nəzərə alaraq daşdan yeni məscid tikdirmişdi. Belə. Demək, birin yanlış olduğunu gördük, eləmi? 2021-ci məscid tikilməyib dedik, bərpa olunub dedik. 1 getdi. 1 getdi. Qaldı 2, 4 və yaxud da 2, 3. Divarlar rəsmlə bəzədildiyini də gördük. Çünki rəsmi çəkən haqqında məlumat var. Eləmi? 200% cavabdır. Bunu da bildik. Sonra 3 və 4-ə baxdıq. Dedik ki, bu 3-cü məscid deyil, 4-cüdür. Eləmi? 4-cü. Ondan sonra deyir ki, müəllifi kimdir? Ona görə 3 yanlış fikirdir. İbrahim Xəlil xan da həmin yerdə burada qeyd olunur. Hakimiyyətə gəldikdən sonra nə edir? Qamış məscidinin davamsızlığını görüb orada daşdan bir məscid tikmiş olur. Eləmi? Yerində, həmin yerdə, eləmi? Tikdirmiş. Ona görə 4 doğru fikir olduğu üçün getdi. 2 və 3. Yəni birinci biz fikirlərə baxdıq, sonra isə cavablarımızı seçmiş olduq. Demək, Pənahəli xan və Gövhər Ağa. Qamışdan məscid tikdirən kimdir? Pənahəli xan. Eləmi? Demək, 1-ə olacaq A variantı. Sonra Şuşa qalasının qurucusudur. Şuşa qalasının banisi kimdir? Pənahəli xan. Görürüz, qeyd olunur. 1-ə A, B. 1-ə A, B. A, B, A, B cavabımız çıxdı. Sadəcə sən Pənahəli xana aid olan şeyləri seçəndə cavab çıxmış olur. Yenə də gəlin baxaq Gövhər Ağaya. Şəhər üçün əhəmiyyətli olan memarlıq abidəsi inşa edir. Bu hər ikisinə aiddir. Eləmi? Həm Pənahəli xana, həm də Gövhər Ağaya. Bunu 3-ə götürəcəm də, elə deyil. 2 mərtəbəli qoşa minarə bu axırıncı Gövhər Ağa tikdirdiyidir. Eləmi? Bunu da 2-yə aid edəcəm. Minarələrin ciddi ziyan vurulmuşdu. Bu elə bu həmin Cümə məscidinə aiddir. Qarabağ müharibəsindən sonra ermənilər işğalında. Demək, 1-ə olacaq Y variantı, 2 olacaq B variantı. Mətndə çərçivədə verilmiş sözün kontekstə görə mənasını müəyyən edin. Demək, uşaqlar, 4-cü cümləyə baxsaq, bu da 4 qoyulub qarşısında vandalizm. Eləmi? Hansı sözümüzdür? Vandalizm. Vandalizm nədir? Nədir? Hər hansısa bir binanın üslubu bədii xüsusiyyətləri deyil. Eləmi? Vəhşicəsinə məhv edilməsi də bir memarlıq abidəsinin, elə deyil. Abidələrin vəhşicəsinə məhv edilməsi, bəli. Cavab B variantı. Varlıq, mövcudiyyət, mühasirə alma, bir ölkənin idarə üsulu qətl deyil. Vandalizm nədir? Mədəni və maddi sərvətlərin, mədəniyyət abidələrinin vəhşicəsinə məhv edilməsidir. Demək, 49-da da cavabımız olacaq B variantı.
Mətnin plan ardıcıllığını müəyyən edin deyir. Demək, məscidin inşası, düşməndən qurtuluş, işğalın ağır nəticələri, sonuncu məscidin memarı, təntənəli açılış. Təntənəli açılış ən axırda bizim bu prezidentin iştirakı ilə olan açılışdan söhbət gedir. Eləmi? İşğalın ağır nəticələri, düşməndən qurtuluş. Demək, əvvəl işğal olur, sonra düşməndən qurtuluş olur da, eləmi? Bu ardıcıllığımızı bu cür gedirik. 3 2 5 belə gedir. Ən başda da təbii ki, məscidin inşası olacaq. Məscidin açılışı, daha doğrusu inşası, eləmi? Birinci məscid Pənahil xan tikdi. Sonuncu məscidin memarı, sonra 4 gələcək. Baxın, burada əgər mətnimizi gəlin silək yazılarımızı, ardıcılımıza baxaq. Demək, Pənahil xanın tikməsi, bu 1. Məscidin inşası, eləmi? Ondan sonra gəlir məscidin memarı. Bax, məscidin memarı, eləmi? Sonra işğalın ağır nəticələri, vandalizm. Eləmi? Sonra işğaldan qurtuluş, düşməndən qurtuluş. Ən sonda da təntənəli açılış bura aiddir. Təntənəli açılış 5. Gördünüz? Hər abzasın belə plan bəndini gördük. Demək, cavabımız nə oldu? 1 4 3 2 5. Sonra mətndə üzərində rəqəm yazılmış sözlərə əsasən cədvəldəki fikirlər həqiqi və yaxud da məcazi mənada olduğunu qeyd etmək istəyir. Dağıtmaq. Bir hanı bir. Üzərində bir yazın. Demək, əksər abidələrimizi erməni işğalçılar dağıtdı. Bu həqiqi mənadadır. Həqiqətən dağıdır. Müharibənin gedişi məcazi mənadadır. Bu həqiqidir. Müharibənin gedişi məcazidir. Sonra 3 nədir? Erməni əsarəti həqiqidir. Memarlığın inciləri. Sonra bağışlamaq hardadır? Mətn burada yekunlaşıb. Bağışlamaq. Quran-ı Kərimin məscidə bağışlaması. Məscidə bağışlaması demək, bu həqiqi mənada düz qeyd olunub. Sonra inci haradaydı? Memarlığın incilərindən məcazidir. Əsarət də həqiqidir. Demək, ilk baxışdan bizə uyğun gəlməyənlər hansıdır? Uşaqlar 3. Hə, 3-ü sildim. Məsələn, ilk baxışdan 3 bizə uyğun gəlmir, çünki məcazi məna kimi qeyd olunub, aslında həqiqi mənadadır. Düşmənin əsarətində, erməni əsarətində qalmaq. Sonra uyğun gələnlər 1, 2, 4 və 5-dir. Burada deyir ki, sözün digər mənada. Yəni, əgər həqiqidirsə məcazi, məcazidirsə həqiqi. Dağıtmaq sözü həqiqidir, sel körpünü dağıtmaq, bu da həqiqidir. Amma burada nə olmalıdır? Məcazi mənada işlənməsi lazımdır, elə deyil. Yəni, burada da həqiqidirsə, burada da məcazi məna olmalıdır. Çünki deyir ki, həqiqidirsə məcazi. Ona görə 1 getdi. 1 alınmır. Səndən nə istəyir? Doğru fikirləri götürməyini istəyir də, elə deyil. Ona görə 1-i götürmürsən. 2. Gediş. Gediş məcazidir. Sənə burada lazım ki, həqiqi məna olsun. Heç istəməz gedişin. Gəlişin istər aşiq. Getmə. İnsanın getməyindən söhbət gedir. Bu həqiqi məna, yəni 2-ni götürəcəksən. İnci. İnci elə parıldayırdı ki, burada həqiqi mənadadır. Məcazidir. Həqiqi verildi. 4-də düzdür. Burada bağışlamaq məcazi mənada. Həyat bağışlamaq da məcazi olduğu üçün bəli, burada həqiqidir. Bu tərəfdə isə məcazi mənada cümlə verilib. Cavabımız 1 2 4 olmur. 2 4 5 olur deməli. 1 niyə görə olmur dedik? Çünki burada verilən körpünün dağıtması həqiqi mənadadır. Bizə məcazi mənası lazım idi oranın. Hansı nümunə ilə mətnin giriş və əsas hissəsi arasında əlaqə yaratmaq mümkündür? Gəlin giriş hissəsini oxuyaq. Demək nə deyir? Yuxarı Gövhər Ağa məscidi və Şuşa Cümə məscidi Şuşa şəhərinin mərkəzi meydanında yerləşən və şəhər ərazisində tikilmiş ən qədim məsciddir. Qarabağ xanlığını və Şuşa qalasının banisi Pənahili xan Şuşa ərazisində məscidin olmadığını nəzərə alaraq neynədi? Qamışda məscid inşa etdi. Həmin bu məsciddən söhbət gedir. Bunların arasında demək nə əlavə edə bilərik ki, əlaqə yaransın. Gəlin bir-bir oxuyaq, sonra analiz edək. Həmin dövrdə onun göstərişi ilə Şuşa qalası, qala daxilində xan ailəsi üzvləri üçün qəsr, saraylar, o cümlədən məscid inşa edilir.
Yeni məscidin inşasında daş və əhəng məhsulundan istifadə olunur. Qarabağ tarixçisi Baharlının məlumatına görə məscid 2 qapıya malikdir. Bu məscidin memarlıq xüsusiyyətləri haqqında heç məlumat yoxdur. Məscid Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən ölkə əhəmiyyətli tarix mədəniyyət abidəsi kimi qeydə alınmışdır. Bizə nə deyir? Giriş və əsas hissəsi arasında əlaqə yaratsın. Demir ki, giriş hissəni bu cümlə ilə genişləndirə bilər ki, eləmi? Yəni ikisinin arasında bir əlaqə yaratmasına xidmət etməlidir bu cümlə. İndi gəlin şey eləyək də, cavabları analiz edək, eləmi? Baxın deyir ki, həmin dövrdə onun göstərişi ilə, onun göstərişi kimin göstərişi? Sən giriş hissəyə belə bir şey artıra bilərsənmi? Orada kimin göstərişindən söhbət gedir? Bu əsas hissəyə artırıla bilər. Ona görə bu getdi. Yeni məscidin inşasında daş və əhəng məhsulları. Orada məscidin inşası əsas hissədən söhbət gedir. Girişdə elə bir şey yoxdur, eləmi? Qarabağ tarixçisi Baharlının məlumatına görə məscid 2 qapıya malik idi. Məscid hələ tikilməmişdi. Bu məscidin memarlıq xüsusiyyətləri haqqında heç bir məlumat yoxdur. Məscid Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən ölkə əhəmiyyətli tarixi mədəniyyət abidəsi kimi qeydiyyata alınmışdır. Baxın, bu iki məscid haqqında verir, eləmi? Şuşanın memarlıq abidələrindən söhbət eləyir. Dediyim kimi iki məscid haqqında məlumat verir və daha sonra qeyd edə bilər ki, məscid Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi tərəfindən tarixi mədəniyyət abidəsi kimi qeydiyyata alınmışdır. Sonra da o məscidin kimin tərəfindən inşa edildiyi qeyd olunur. Əsas hissədə. Deyir ki, nömrələnmiş hansı cümlədəki fikrin özündən əvvəl səbəbi verilmişdir? Hansı fikrin özündən əvvəl səbəb verilmişdir? 1, 2, 3, 4 rum rəqəmləri ilə verilib. Gəlin baxaq 1-ə, məsəl üçün. 19-cu əsrin birinci yarısında Gövhər ağanın maddi dəstəyi ilə İbrahim xanın yarasız hala düşmüş məscidi yerində qoşa minarəli 3-cü məscid inşa edilmişdi. Bunun səbəbi özündən əvvəl daşdan yeni məscid tikdirməsi ola bilməz. Elə deyil. Sonra 3-cü məscidin inşasının da səbəbi özündən əvvəl verilmiş bu cümlə ola bilməz. Yəni Gövhər ağanın tikdirdiyi qoşa minarəli məsciddə ola bilmir. Bizə nə lazımdır? Həmin bu cümlədə özündən əvvəlki cümlənin nəticəsi olsun bir növ. Eləmi? Əvvəl səbəb, sonra nəticə istəyirsə, ikinci tərəfdə birinci tərəfin nəticəsidir. Məscidin divar rəsmləri Şuşa şəhərində yaşayıb yaratmış şair rəssam Mir Möhsün Nəvvab tərəfindəndir. Bunun səbəbi bu müəllifin ən yaxşı əsəri sırasına daxil olması deyil. Elə deyil. Yəni nə əlaqəsi var? Bununla, yəni özündən əvvəlki 3-ün cümləsi yoxdur. Özündən əvvəlki cümlə ilə bunun arasında nə əlaqə var ki? Yəni bu müəllifin ən yaxşı əsərlərin sırasına daxil olması bu cümlənin səbəbi ola bilməz. 4 deyir. Yuxarı Gövhər ağa məscidi də erməni vandalizmindən zərər çəkdi. Səbəbi nə idi? İşğalçıları dağıtması. Eləmi? Erməni işğalçılar oranı dağıtması. Yəni vandalizmdən niyə görə zərər çəkir? Çünki işğalçılar onu dağıtmışdı. Özündən əvvəlki fikir bu cümlənin səbəbidir. Burada demək nəyə seçirsən 4-ü. Mətnə sizin doğru fikirləri müəyyən edin. Gəlin oxuyaq. Yuxarı Gövhər ağa məscidi interyeri məhv edilmişdi. Yuxarı Gövhər ağa məscidinin interyeri məhv edilmişdi. Xeyr, tamamilə məhv edilmişdi. Elə deyil. Orada nə deyir? Mətndə. Demək, gəlin baxaq. Erməni vandalizmdən əziyyət çəkir. Daxili dizaynı məhv edilib, eləmi? İnteryeri yox. Minarələr də zədələndi. Fasadına da ciddi ziyan vuruldu. Demək, həm daxili, həm də dediyim kimi xarici zədələr almışdı. Ona görə bir doğru fikir götürə bilmirsən. Birinci Qarabağ müharibəsində bir dəqiqə üzr istəyirəm. İnteryeri məhv edilib də. Demir ki, yalnız interyeri məhv edilib. Elə deyil. Yuxarı Gövhər ağa məscidinin interyeri məhv edilib. Bu məhv edilib də doğru deyir. Sadəcə yalnız demir ki, bunu götürmək olar əslində. Yenə baxaq o birislərə. Birinci Qarabağ müharibəsində bir çox memarlıq abidələri erməni vandallarından xilas oldu. İkinci Qarabağ müharibəsində xilas oldu. Bir də yox. Məsələn, 2-ni siləcəksən, 2-ni siləcəksən. Qalır 1-4 və yaxud da 1-3. Bəli, dediyim kimi 1-i götürürük. Çünki yalnız sadəcə demir axı. Memarlıq abidəsi əsasında Şuşa şəhərinin yaradılma tarixi haqqında məlumat əldə etmək olar. Qeyd olunur, eləmi? Deyir ki, Şuşa şəhərinin
əsasının qoyulması tarixi qeyd edilmişdi. Ona görə üçüncü cavab kimi götürə bilirsən. Şuşa qalasının divar rəsmləri şair yox. Qalanın yox, məscidin divar rəsmlərini bu çəkmişdi. Elə deyil. Qalanın divar rəsmləri haqqında heç bir söhbət getmir. 4 ona görə doğru fikir olmaz. Cavab sadəcə 1 və 3 oldu. Mətn sizin cədvəl doldurun. Bu cədvəllərimiz əlimizdə yoxdur. Əgər kiminsə əlində bu cədvəllər varsa, rəy bölməsinə yazın. Onun da izahlarını verək. Belə uşaqlar, bədii və publisistik mətn və dil qaydalarının izahlarına baxdıq. Dil qaydaları rahat idi. Bədii mətndə çox rahat idi. Əslində publisistik mətndə 1-2 sualda çətinlik çəkə bilərsiniz deyə düşünürəm, amma ümumilikdə ən azı 30 sualdan 28-ni rahat bir şəkildə yazmaq olar deyə düşünürəm. Nəticələrinizi də rəy bölməsinə yaza bilərsiniz. Belə uşaqlar, dəstək olmaq üçün kanalımıza abunə olmağı və videolarımızı dostlarınızla paylaşmağı unutmayın. Sağ olun, növbəti dərslərdə görüşək.